Əziz izləyicilər, artıq məhkəmə başlayıb. Vəkillər və diplomatik korpusun bəzi nümayəndələri məhkəməyə buraxıldı. Digər şəxslər çöldə gözlənilir. Çöldə gərginlikdir polislərlə. Xeyli sayda polis var. Bir qədər sonra yəqin ki, qərar olacaq. Yekun qərar olduqda məlumat verəcək. Amma hal-hazırda biz canlı yayımı başlayırıq və məhkəmə qərarı olana qədər canlı yayım davam edəcək. Məhkəmənin önündə xeyli gərginlik var. Əslində Azərbaycanda ədalət mühakiməsi sistemi olmadığı üçün Azərbaycan məhkəmələrindən hər hansı bir ədalətli qərar gözləmir. Çünki hər kəs aydındır ki, Tövfiq Yaqublu cinayət törətməyib. Tövfiq Yaqublu məhz pandemiyə doğru. Qərar verildi. Tövfiq Yaqublu artıq azadlıqdadır. Məhkəmə qərarı oldu. Onun həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı məhkəmənin hazırlıq iclasında qərar verildi. Sosyal mesafeleri koruyun.
dördünü sizden karşı olur. Özü getirilmiş değil mi? Hürmetli vatandaşlar, artık derecede sizden karşı olunur. Ara mesafesine dikkat edin. Sosyal mesafeni koruyun. Karşı ve talep olun. Hürmetli vatandaşlar, dikkat edin. Zahmet olmasa seyran. Mesafeni doldur. Yararını da gönderir. Zeynep Rıfat Zafer. Mesafeni doldur. Öz iştirak edin. Mesafeni doldur. Prosese getirmişler özünü. Yok yok. Kesin. Mesafeni doldur. Hepsi katılımcan tedbirini. Mesafeni doldur. Doğru Deməli, Tofiq Qəqbulu ilə bağlı məhkəmə ilkin baxış iclası keçirilib və onun barəsindəki həbs qəti imkan tədbiri dəyişdirilib. 28-də, yəni əvvəlcədən qeyd olunan 28-də isə məhkəmə baxışı davam etdiriləcək. İlkin məlumat bundan ibarətdir. Özünün iştirakı təmin olunmayıb, yəni öz səhhəti pis olduğu üçün təmin olunmayıb. Yalnız qatımcan tədbirinə baxdı və səhhəti nəzərə alaraq qatımcan tədbirini nəzərə alırdı. Şimdi özə azadlığa çıxacaq, şöyle, azad insan da artıq tanıdı. Oldu, teşəkkür edirəm. Məhkəmə hazırlığı iclasında, yəni bugünkü hazırlığı iclasında yalnız həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı məsələyə baxılır və həbs qəti imkan tədbirini dəyişdirilir. Növbəti proses, yəni məhkəmə ilkin baxışı isə 28 sentyabrda keçiriləcək. Əziz izləyicilər, artıq City Hospitalın qarşısındayıq. Tofiq bəyin azadlığa qovuşması gözlənilir, amma ola bilsin ki, müalicəsi ilə əlaqədar hələ bir neçə gün müalicə oluna bilər. Bəyə salamlarımızı yetirəm. Təşəkkür edirəm. Sağ olun. Var olun dəstək üçün, gəldiyiniz üçün. Sağ olun hər birinizə. Təşəkkür edirəm. Sağ olun. Bundan gözəl, sevincli günümüz ola bilər. Tofiq bəyin bütün yaxınları burdadır, bacıları, yaxınları burdadır, sağ olun. Allah'a çok şükür olsun. İnşallah devamı gelsin. Görüşe gidin. Kim gelsin? Hal-hazırda görüşe icazə verirlər. İndi yaxınları görüşe gedir.
yaxınları görüşə gedir. Nigar xanımla Seymur da görüşə gedir. Çox sağ olun. Teşekkür ederim. Vəkil Seymur bəy və Nigar xanım görüşə getdi. Yəqin ki, görüş müəyyən vaxt çəkəcək və ondan sonra biz davam etdirərik canlı yayımızı. Yəni, görüşdən sonra qəti qərar veriləcək. Tofiq bəy xəstəxanada qalır, ya evinə gedir. Yəqin ki, bununla bağlı məsləhətləşmələr olacaq. Onun üçün də biz canlı yayımı hələlik burada saxlayırıq. Bizi izləyin, yaxın vaxtlarda canlı yayıma qayıda bilərik. Tövbiq Yaqublu artıq qərar verib, xəstəxanada qalmaq istəmir. Onunla görüşə gedən Nigar Həzi qızı bildirib ki, biz xəstəxanadan çıxırıq, Nərgizi ziyarətə gedirik. Yəni, Tövbiq Yaqublu əvvəlcədən demişdi ki, o xəstəxanada qalmayacaq, qızı Nərgizin məzarın ziyarətə gedəcək. İndi hal-hazırda onun xəstəxanadan çıxmağı gözlənilir. Azlıq aksiyası davam edənlər də buradadır. Onlar da azlıq aksiyasını dayandırmaq istəyirlər. Bu gün neçə gün idi azlıq edirsiniz? 17 gündür azlıq aksiyası keçirirdim. Artıq Tofiq bəy azlığı dayandırır. Siz də dayandırırsınız. Tofiq bəy əgər azlığı dayandırarsa, mən də dayandıraram. Davam edərsə, davam edəcəm. Sonda neçə nəfər idi azlıq edən? Sonda 4 nəfər idi. Biri dünən qoşulmuşdu, biri isə bu gün. Tofiq bəy çıxır. Onu bilirsiniz, niyə qaçırsınız onu? Qurbanmayacaq. Alim. Aşağı. Aşağı. Tofiq bəy!
Mübarizəyə başlayıram. Daha qətiyyətlə, daha böyük inamla dayandı yoxdur bu rejim gedənə qədər, Azərbaycan xalqı xilas olana qədər mübarizə aparmalıyıq. Bu boyda haqsızlıq olmaz. İnsanlar günahsız, suçsuz insanlar məhbəslərdə çürüyürlər. Son zaman 40-a qədər cəhbəçini həbs ediblər. Belə davam eləməməlidir. Mübarizə bugündən davam eləyir. Sizə təşəkkürümü, bu hakimiyyətə də etirazımı və nifrətimi bildirirəm. Nifrət eləyirəm belə qəddar, qanunsuz, qeyri-legitim hakimiyyətə. Davam. Seyrə. Balana kurban.
Oy sen hep zinlenlerin bile gün olsun. Ay dövü göy, dövü göy, dövü. Bilece günler olsun. Ay dövü yenler, bilece zulüm sensin. Yaşa Arman, ay dövü ki yaşa. Kurban olur, kurban olur. En sevimli emrim, benim şu videom. Sağ ol, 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 sağ ol
Ne şükür. Sağ olun. Ben de sarılacağım size. Hepsi azaltıklı geldi. Gözünüz aydın. Sağ olun. Krallah. Sağ olun. Krallah. Hepsi azaltıklı. Sağ olun. Gözünüz aydın. Sağ olun. Sizi hala tutmuyorlar. Sağ olun. Sağ olun. Sizin yanınızda yine kalanlar var. Tutmuyorlar hala. Kutarası da öyleyim abi. Maşallah. Kesinlikle serbest. Yapsın. Ayağımızı sorun harcı. Yaxşı, yaxşı, yoxsa normal, normal, hər şey normal, normal. Normal. Bey, 2 dəqiqə danışarsınız, biz çıxar gedək. 2 dəqiqə, bir dəqiqə çəkilsin. Gəl, niyə gəl, aç onu, aç onu. Onun da orada olan balı, bilmiyorum, nə bir balı. Gət, elə belə basın çıxdı balı. Sonra düzəldək. Şöyle şöyle bırak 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 bırak. Normal normal normal. Celat bu şey olur. Siz maskanızı takın, belki ben maskanı çıkardım, bir edin mesafeni gözleyelim. O beni test edilirler her gün, ben de. Her gün, ben de. Zeyf arkadaşlar. Bir daha teşekkür ederim hanımıza geldiğinize göre. Çok sağ olun dikkatinize göre. İçeride olanda da sizin desteğinizi, faaliyetinizi bilirdim, məlumat çatırdı, gurur duyurdum, size güvenirdim. Bilirdim ki, cəmiyyətimizə kifayət qədər əqidəli, möhkəm, həqiqətin yanında olan insanlar, demokratiya uğrunda mübarizə aparan insanlar, Azərbaycanın hüquqi dövlət görmək istəyən insanlar çoxdur və bu mənə güc verirdi və bir daha hamıza təşəkkür edirəm. Mən o qədər adam var, ad çəkməyə çətini çəkirəm, bilirəm, bax, okyanın otayından buraya qədər aclıq edənlər, aksiya edənlər, şeir yazıblar, rəsmi çəkiblər, cürbəcür Facebookda hamısını çatdırırdı Nigar müxtəlif üsullarla, quşun qanadından göndərirdi, hamısından da məlumatım var idi. Qürur duyurdum, duyuram sizlə, çox sağ olun buna və bugündən, indidən yox, mən City Hospital'ın həyətindən çıxanda orada səs-küy idi, bəlkə eşitmədiniz. Mən dedim, mən artıq mübarizəyə qədəm qoydum. Qaldığımız yerdən davam edirik, amma bir fərq var. Daha əzmkar, daha qətiyyətli və daha inamlı. Qələbiyə inam. Daha çox məndə dünya dəyişir. Bizim cəmiyyətdə hiss olunur ki, dəyişir. Nə dərəcədə adekvatdır beynəlxalq situasiya, amma hər halda olmaz, bu cür ölkədə yaşamaq bizim üçün utancdır. Anti-insani bir rejim, yəni qəddarlıq, yalan, böhtan, şər. Bir dənə doğru olan şey yoxdur. Hər şeyləri saxta. Və o, hətta o korrupsiyayla bağlı kimsə, o da saxta, o da nəsə bir saray daxili oyundur. Çünki bu ölkədə ən böyük korrupsiyonlar İlham Əliyevin özüdür. Və indiyənə qədər olan bütün siyasi məhbuslara qarşı bu cinayət işləri hamısı absurddur. Bax, indi son həbslər var cəhbə, 40-a qədər adam tutub çalıblar. Fərqi yoxdur. 1993-cü ilin iyun 15-dən bu yana bu ölkədə siyasi həbslərin hamısı absurddur. Mən indi konkret özümlə bağlı olanı deyirəm. Bax, buradan İlham Əliyevə müraciət edirəm. Mənə qarşı olan ittihamın İlham Əliyevin özünə, ailə üzvlərinə nə qədər aidiyyəti varsa, mənə də o qədər aidiyyəti var. Bu qədər düşüklük eləmək olmaz. Və mən inanmıram ki, İlham Əliyevin tapşırığı olmasa, kimsə bu qədər şərəfsizliyə eləsin, bu boyda nakişiliyə eləsin, bu boyda düşüklük eləsin, bu boyda cinayət eləsin. İki cür şərrəmə var. Bir var, bizi şərirlər narkotikla, xuliqanlıqla, suçsuz oluruq, sübut eləyə bilmək. Amma bu fövqəladə hal idi. Mən bunların senarisini pozmuşdum. O film var, əməliyyatı. Ki o gəlir deyir, Agde Babulya. Onlar düşünürdü ki, mən maşından düşəcəm, orada da avtomatik, istəsən də istəməsən də o söz deyəcək, itələyəcək, nə bilim nə.
Mən də duyuq düşdüm, qapıları bağladım və çəkmişəm hər şeyi. Başımızın üstündə kamera, maşında video registrator var, çəkil hər şeyi. Dövlət cinayət işlədərək mənim sübutlarımı məhv edibdir. Təsəvvür edirsinizmi? Mənimlə bağlı həbs qəti imkan tədbir seçəndə prokurorun gətirdiyi argument ondan ibarət idi ki, Tofiq Yaqublu, daha doğrusu müstəqdiqin azadlıqda qalsa, sübutları məhv edilər, istintaqın gedişinə mani olar. Bu, burada absurd olaram. Mən telefonu, Seymur Həzi buradadır. Mən telefonumu vermişəm Seymur bəyə, o da Maya xanıma. Polis dairəsindən kənarda. Burada da kamera var. Təsəvvür edin. Oradan ikinci mərtəbə bir ağ köynəkli orada nəsədir. Üzr istəyirəm o ifadə, çünki yəqin şeydir. Oradan anqırır ki, tutun. Və 10-15 polis tökülübdür. Əmim nəvəsinin, qaynımın oğlunun, Seymur Həzinin, Maya Yaqublunun mənim telefonumu götürüblər. Telefonumu gətiriblər, 2 saat mənə təzik göstər, bunun parolunu aç, deyirəm, açmam, axı, sizə nə lazımdır, nə lazımdır? Və mənim telefonuma baxış keçirmirlər. Sonra məlum oldu, sübut oldu ki, onlar onu açıblar, Mehriban Həbibzadəyə yazıb, bəlkə başqalarına da yazıblar. Heç bir vəsatəti qəbul edilmirlər. Məsələn, müstəntiqə vəsatət deyilə ki, bir Tofiq Yaqublunun, məsələn, bu milyonlar, 10 milyonlar xərcləyib təhlükəsizlik şəhər proqramı həyata keçirilər. Hər küçədə təhlükəsiz kamera müşahidə. Görürük, alın da, yox, mən evdən nə vaxt çıxmışam, harada çıxmışam, nə tər gəlmişəm, hamısı yoxa çıxdı. Deyirəm, siz ancaq müxalifətçilərin yataq odanı güdməkdən ötürməlisiniz belə şeyləri. Antena, telefonun antena məlumatlarını alın. Görün. Danışı, çox sağ olun. Acılığı dayandırmış ona. Sizə sağ olun. Hazırlısı da. Yəni, indi deyiləsi şey deyil və yəqin Nigar qeyd edildi. Biz o istintaqı məhv elədik. Məhkəmə istintaqını məhv elədik. Da, bizimi belə həyatsızlıq görməmişsin. Yəni, təsəvvür edirəm, yəni, bu hakimiyyət həyatsızdır, cinayətkardır. Bu qədərə gedir və geri çəkilmirlər. Mən o videonu çəkdim, 1 dəqiqə 48 saniyə çəkmişdim içərdən ki, bax, maşın qurub gəlib, bitişib qalıb, bir 10 dəqiqə durub. Heç oradan düşmək mümkün deyil, ha, düşmək mümkün deyil. Sonra nəm status yazmışam, belə, elə. Sonra mənə zəng sat gəldi, mən də fikirləşirdim də göndərmək düzü imkanı olmadı. Qapını döyüb məni təqir edirlər ki, çöləşim ki, o dava alınsın. Mən düşündüm ki, indi bunlar polis arasına apararlar. Baxırlar ki, da bu alınmadı, pozuldu, deyərlər, da yaşlı, səhv oldu. Da buna gedir, bu dövlət deyil. Mən yenə deyirəm, heç, bax, o Kolumb gedib, o Amerikan kəşfilində, o cəngəldə yaşayan hindular var. Da. Orada da, bax, belə hərç-mərçli, nihilizm olmur. Ola bilməz, belə. Mən, bax, tam cəsarətlə, burada qətiyyətlə deyirəm, kim ki deyir, kimliyindən asılı olmayaraq, kim deyir ki, Azərbaycan hüquqi dövlətdir? Qanun ham, qanun qarşısında bərabərdir. Çox şərəfsiz, yalançı, yaltaq, qorxaq, rüşvət oradandır. Azərbaycanda qanunlar işləmir. Bir feodal ailəsi var. O ölkə onların hikkəsi və şıltaqlıqlarla idarə olunur. Yabırçılıqdır, belə olmaz. Və nə qədər ki, biz hüquqi dövlət, demokratik dövlət olub, dünyanın normal dövlətlərinin sırasına qayıdıb, qatılıb, hörmətli bir dövlət olmayınca, Qarabağ məsələsini heç vaxt həll edə bilməyəcək. Üz istəyirəm yenə, dönə-dönə istəyirəm, məcburam da mən oradan gəlirəm. O həbsxana aləmində bir, mən heç vaxt həbsxana jargon işlətməmişəm. Bu günə qədər də hər şey, məsələn, ayaq yolu, yemək, yemək paylayan, mən heç vaxt mən balam diyor, o belə sözlər işlətmirəm. Bu həbsxanada üz istəyirəm, belə bir üzdən İraq sözü var ha. O aləmdə. Bax, Azərbaycan dövlətini bu dəqiqə dünya siyasi sistemində elə bir hala gətiriblər. Burada onu çıxıb Real TV-də orada tərifləməklə nə olsun? İmamoğlu Rahman orada tərifləyirlər, kimi Çin'i də tərifləyirlər, kimi tərifləmirlər. Hamısı qibləyi aləm səndən yoxdur. Amma o gün mən o gündən də bir kəy qabaq Trump'ın bir mətbuat konferansına baxırdım. Jurnalistlərdən biri bir sual verdi, əsəbləşdi. Jurnalist dedi, bağırma. Trump'a dedə bağırma. Belə olmalı. Trump dirəni bir kongres deyir, olmaz. Belə olmaz.
ve şey hiç siz görürsünüz ki Düşənbədən miting olsun, Daşkənddə miting olsun, nə bilim Havana'da miting olsun, Kenyanda miting, Washington'da olur, Paris'te olur. With meeting vazgeçilmez atributdur. Meetingi olmayan, bax, hansı dövlət başçısı durub desə ki, biz fəxr edirik ki, bizim ölkədə kitabxana yoxdur, internet yoxdur, məktəb yoxdur, nə bilim, səhiyyə sistemi yoxdur, gülünc olar yox. Eyni dərəcədə də bizim müxalifət yoxdur, olmayacaq demək də o dərəcə gülüncdür. Necə yəni müxalifət yoxdur? İlham Əliyev dəfələrlə bəyan edib, ölkədə müxalifət yoxdur, 2008-də deyib, 2005-də deyib. Adam adekvat danışa bilmir, heç olmasa bilsəmə, var avtoritar hakimiyyətlər, amma sözü, əməli, bu sözünsə başqa cürdür. 17 martda ki, Novruz təbrik idi, mən ona dedim, Novruz qarışı. Baxın, adam nə danışır? Deyir, pandemiyadan istifadə edilərək biz müxalifəti təcrid edilmək. Dilinlə deyir adam. Adekvat deyil. Heç cür halda adekvat deyil. Və bu bizim hər birimiz üçün təhqirdir. Və mən tanış olduğum adamlar, müxtəlif adamlar görüşüblər, gəliblər, deyiblər, nə bilim, nə, yüzcür sözlər. İndi mən şey, hamısına bircə söz vermişəm ki, özünüzü yormayın, heç nə eşitmək istəmirəm. Bəraət verilməldi mənə və günahkarlara cəzalandırmaq. Məni başqa heç nə maraqlandırmır. Öləcəm, öləcəm. Və onlar səhhətinə ziyandı deyirəm, nə, bax, tutaq ki, sağ qaldım, mən nə gözür. Gel, 4 il yarım həbsənədə yatacağım. Bu həyat sayılmır da. Olacaq 65 yaşı. Çıxacam 1-2 aydan sonra, 10 ildə ölürəm da. Amma belə ölərəm. Mən əminəm ki, bu mənim ölümüm ya istənilən bir uzaq olsun da bu mübarizə aparır. Cəmiyyətə bir impuls verir, cəmiyyətdə rezonans doğurur, dünyanı fokuslaşdırır, diqqət artır. Bu elə belə olmayacaq dedim və mən onları inandırdım ki, siz heç bir halda məni məcburi qidarlandıra bilməyəcəksiniz. Mən onun üsulunu da bilirəm, necə bunun qarşısını alacağım. Siz eləyə bilməyəcəksiniz. Hospitalda olduğu müddətdə də mənə, bir də bunlar yalancı şeylərdir, mən bax onların Pintilsər xidmətin, o tip xidmətin rəisinə demişəm. Yalandan məlumat veriblər ki, güya ki, mən ayın 6-sından aclıq elan eləmişəm və çəkim də cəmi 2-3 kilo azalıb. Halbuki mən ayın 2-sindən aclıq elan eləmişəm, dərhal da demişəm, getmişəm məhkəmə, gəliblər, məni çağırıb, salıblar bir otağa, bütün hamısı yığılıb o komanda heyəti, 1 saat, 2 saat gəl daşı ətəyindən tök. Argumentlərdə nədir? Bizə söz gələcək, deyirəm, siz nə qəribə, hamınız pagonunuzu, vəzifənizi düşürsünüz, məni həbsə göndərirlər. Və bunun üstündən demək, sonradan ağlarına gəldi ki, yox, sən ərizə yazmalısan. Deyirəm, siz mənə deyərdiniz, yazardım, siz acılıq elədim, bilirsiniz, götürüm, gəldim, yazdım ki, mən ayın 2-sindən acılıq elan eləmişim. Bu da sizə bu, belə. Mən Sit Hospitalda Adil Bəyə çox təşəkkür edirəm, biraz onun haqqında düzgün olmayan informasiya deyirəm, ideal. Şey, heç nə, Adil bəy mənə bir dəfə də təklif eləmir, yemək yenər, nə o deyir, biləm sənə fikirlə döndərəndir. Bütün onların nəzarəti, özlərində nümayəndələri, hər dərmanı da açıb eynə ilə baxırlar. Mənə vurublar, natrium klorid, qəti qida döyür. Dedilər, gətir qlukoza vuraq, nə olur da, dedim, mümkündür. İndi məktəbdən oxumuşam, biləm ki, qlukoza qidadır. Ringer vurublar, dedi o qanzatı. Sonra bir analizlər götürdü və Adil bəy gətirdi, göstərdi ki, səndə qanında leykositin səviyyəsi o minimum normadan o qədər aşağı düşüb ki, sən hər an komaya düşə bilərsən, sən prosesi idarə edə bilməyəcəksən, sən acılığını apara bilməyəcəksən, komaya düşəndən sonra sən ayılacaqsan, aylanda şuurun bərpa olunacaq. Bax, onda qanda leykositin miqdarını qaldırmaq üçün o, heç nə. Ondan sonra dedim ki, natrium kloritdən də imtina edirəm. Heç məndən ancaq siz qan analizi götürə bilərsiniz, təzyiqimi yoxlaya bilərsiniz, çəkimi öyrənə bilərsiniz, bir də hərarətimi. Bundan başqa, eləcə də durdum. Ta o günə kimi, mən də o ki, məhkəməni ötür-ötürə şeylirlər, dedilər ki, artıq məhkəmə təyin olunub, nə bilinə yenə yaxın qoymadım.
axır mənə Nigar zəng elədi. Zəng elədi ki, artıq biz burada Apellyasiya Məhkəməsinin qabağındayıq və informasiya da var, yaxşıdır. Adil bəy də çox narahat idi, deyirdi, bax, alıb dərman ki, səndə bax, bu leukosit, indi həkimlər varsa bilər, dedi, o çox təhlükəli. Bir başqa şeylər də var orada, belə. Ha, da dedi ki, vəkillər də gəlmişdi ki, iş düzələnə doğru gedir. Ha, bax onda, yəni o oradan cavab gələndə demişəm, ha, vurun. Ha, vurublar elə sistem altında da bir qap bulyon yemişəm. Bax belə. Bir şey də deyim ki, bunu da etiraf edeyim ki, mən bundan qabaq 13 gün aclıq eləmişdim. Müsavat Partiyasının qərargahında Mehman Hüseynova qarşı o haqsızlığa görə. Amma deyim, bu dəfə dəhşətli çətinliydi. Ya o ya səhhətində, çünki əməliyyat zat keçirmişdi. Məsələn, mən baxırdım, aclığımın 5-ci günündə, məsələn, müsavatda oğlunu 10-cu günündəki kimi hiss edirdim özümü. Amma əksinə, qətiyyətim o qədər güclü idi. O qədər özümə inanırdım ki, bax, həbsanada o yazıqlar neynəsin, məhbusdur, qoydular. Bütün günü onlarda nədir? Yemək düzəldirlər, hazırlar, bişirirlər, qızardırlar, yeyirlər, elə yuyurlar təzəmin bir də axşama. Sən də bax, burada, onlar da gözlüyün qabağında yemək yeyirlər də bütün günü. Amma dedim, narahat olmayın. Problem olmadı. Neyse bilmem indi biraz yorulan sistemini danıştım mı? Hangza teşekkürler, vekillerin başta olmakla, müxalifətçilər, müsavatçılar, cəhbəçilər, Əli bəy buradadır. Digəri ki, indi az çəkəndə deyirəm, bu deyir, kimsə qalar, indi zaman gəldi ki, deyirəm. Və mən məlumatı alırdım və çox mənə xoşdur ki, bu sadəcə olaraq və mən onu qiymətləndirəm ki, Azərbaycan xalqının demokratiya uğrunda mübarizəyə həvəsinin göstərisi, həvəsdir, bəsdir sindromuydu. Yəni, deyilənə görə, bəlkə də yanılıram, məni Seymur Nigar inandırırdı ki, indiyənə qədər heç bir acılıq aksiyası belə dəstək görməmişdi. Mən də düşünürəm ki, bu millətimiz üçün, xalqımız üçün xeyirli olar, bizim haqqımızdır, biz azad yaşamalıyıq. Həbsxanada quldurlar olmalıdır, oğrular, seçkiləri saxtalaşdıranlar, insanlara işgəncə verənlər, yalan danışanlar, yalan şahid verənlər, bu qədər. Başqa suallarınız varsa, buyurun. İlk xəbəri eşidəndə... Yormayın. Adım, heç. Mən 13-cü zonda olanda, ilkin Rüstəmzadə burada şey. Əli İnsanov, mən, bir də kimsə söhbət edirdi kitabın qabağından, oradan bir uça-uça gəldi, bəy, əffət şüksürəsə deyim, sağ ol, Əli bəylə yenə söhbəti davam edirlərdi ki, mən danışırdı Əli bəy tarixdən zatlanır. Burada heç bir emosiya, o çəkib videoya, gəlirlər, dedilər, azadlıq dedim belə, mən onsa belə şuar yazmışdım, azadlıq ya da ki ölüm belə şey qoymuşdum. Oradakı personal xoşum gəldi, o mən yatan şöbəyə, indi bir məşhur xüsusi məqam da deyəcəm. Bütün hamı imkan tapırdı, başını içəri salır, gəlirdi, əlindən toxunurdu, nə üzümdən öpürdü, belə eləyirdi, gəlirdi. Hiss olunurdu, orada dəstək var da, bax, bunlar da şey idi. Çünki orada da içəridə şeylər var və bütün günü yanında 2 nəfər, 4 nəfər. Və son olaraq ən maraqlısı nədir? Maya xanım avtoqəziyyat çıxmışdı, o da İlham Əliyevin günahı. O çarter Şəkiyə get gəl, bir gün qəziyyat düşdü. Onu da City Hospitalda xilas edir. Və mən düz Maya xanım yatan palatada yatırdım. Qismət. Bu da belə. Sizi çox yorulmayaq. Sağ olun, var olun. Mən baxım. Əlbəttə ki, nəhayət xalqımız... Şərbətdən çevirərim də. Ürəkdən sevindi. Tofiq bəyin azadlığa çıxmağı çox böyük hadisədir, möhtəşəm hadisədir. Əlbəttə ki, ilk növbədə Tofiq bəyin özünün mübarizəsinin nəticəsidir, öz iradəsinin təntənəsidir. Mən biraz əvvəl bu barədə demişdim, məhz Tofiq bəy o yenilməz iradəsi ilə bugünkü nəticəyə nail oldu. Bunu hər kəs bilməlidir. İkincisi, əlbəttə, ölkənin
ictimai siyasi qüvvələri, vətəndaş cəmiyyəti, müxalifət, media, ziyalılar hamı çalışdı, amma bu qələbənin əsas müəllifi xalqımızdır. Xalqımızın yekdil iradəsi. Bu məsələdə məhz həmin o yekdil iradə göründü Tofiq bəy. Əlbəttə ki, bunun da təşəkkürü sənə düşür ki, o dirənişinlə Azərbaycan xalqını yaxşıca silkələdin və məlum oldu ki, Azərbaycan xalqı hər şeyi bilirmiş. Ədalətin harda olduğunu bilir. Tofiq Yaqublunun şərləndiyini çox yaxşı bilir. O uydurma ittihamların, məhkəmə hökmlərinin hamısının sifarişli olduğunu bilir. Kimin haqlı, kimin haqsız olduğunu çox gözəl bilir və haqqa da dayaq. Bilirsiniz, bu məsələ çıxdı ortalığa. Azərbaycan xalqı haqqdan yanadır. Azərbaycan xalqı zalimlarla mübarizə aparanlardan yanadır. Bu çıxdı ortalığa və bu ümumxalq iradəsinin nəticəsində nəhayət o vəziyyət yarandı ki, Azərbaycan hakimiyyəti bu vəziyyətlə hesablaşsın. Əlbəttə, beynəlxalq təşkilatların da mövqeyi çox önəmli oldu. Yəqin ki, Tofiq bəyin məlumatı var. Heç zaman beynəlxalq aləm bu qədər bir mənalı şəkildə mövqe bildirməmişdi. Artıq Azərbaycan hakimiyyəti başa düşdü ki, Azərbaycanda baş verənlərə dünya da biganə deyil və bütün dünyanın da rəyi var ortalıqda. Ona görə də bu Tofiq bəyin bizə yaşatdığı kiçik qələbə xalqımızın özgüvənini artırır. Biz bir dəfə həmin bu özgüvən belə deyək, potensialını xalqımızın qaldırmışdı Belarusdakı hadisələr. Belarusda yaşanan xalq hərəkatı çox aydın şəkildə nümayiş etdirdi ki, xalqlar ayağa qalxanda heç bir diktatura rejimi onun qarşısını ala bilmir. Bunu çox aydın şəkildə Belarus xalqı nümayiş etdirdi. Xalqlar diktatordan güclüdür. Diktatorlar o vaxta qədər hökmran olur ki, xalqlar susur. Xalqlar danışmağa başlayanda diktatorların məğlubiyyəti başlayır. Bunu bizə növbəti dəfə Belarus xalqı nümayiş etdirmişdi və Tofiq bəyin dirənişi, nəticənin əldə olunması Azərbaycan xalqına növbəti o mesajı verir ki, doğrudan da əgər bir Tofiq bəydə onunla birlikdə olan bir neçə min demokratik düşərgə mənsubunda yox, yüz minlərlə insanda demokratiya istəyi, azadlıq istəyi olsa, bu qədər insanda əgər doğrudan da ölkəni dəyişmək iradəsi olsa, heç kim onun qabağını ala bilməz. Bax, bu günləri yaşanan sevinc bundan ibarətdir. Ona görə də hesab edirəm ki, xalqımızın tarixində o az sayılı uğur günlərindən biridir. Azərbaycan hakimiyyətinə də buradan çağırış eləmək istəyirəm ki, düzgün addımlar atmaqdan qorxmaq lazım deyil. Xalqa qarşı olan və zalimlik addımları atmaqdan qorxmaq lazımdır. Amma orada ki, artıq bütün xalq konsensusla öz iradəsini qoyur ortaya ki, bu nahaq kişi düzəltmək lazımdır. O zaman belə addımları uzatmaq lazım deyil. İlk gündən biz deyirdik ki, onsuz da bu yolun başqa bir yolu yox. Onsuz da Tofiq bəy öz israrında davam eləyəcək və hökumət onu azad etməlidir. Bunu biraz tez eləmək lazımdır. Əslində, 17 gün prosesin uzanmağı müəyyən mənada həm də işgəncə xarakteri daşıyır əslində. Hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti də özü üçün dərs götürməlidir. Qarşıda hələ görüləsi çox işlər var. Tofiq bəy dedi, 100-dən artıq 200-ə yaxın siyasi məhbus var ölkədə. Konkret olaraq Qarabağ məhbusları var. Onların hamısı azad olunmalıdır və onların azad olunması üçün iş elə bugündən, o qaldığımız yerdən davam edir. Çox şükürlər olsun ki, Tofiq bəyin azadlığa çıxmağı cəmiyyətdə əlavə enerji yaradıb, həm də vaxt imkan yaradıb. Açığı, bütün demokratik düşərgə 17 gündür yalnız Tofiq bəylə məşğuldur. Digər məhbuslar, digər problemlər biraz arxa plana keçib. İndi artıq biz digər cürovlarımız haqqında məşğul olmalıyıq. Təkcə bizim cürov olan belə deyək, əqidə dostlarımız deyil, əslində elə vətənimiz girovdur. Ona görə əvvəlcə əqidədaşlarımızı o girovdan xilas eləməliyik və hədəf də dəyişməyib Azərbaycanı o girovluqdan xilas eləməliyik. Bu ölkədə nəhayət demokratiya bərqərar olmalıdır, nəhayət hüququn aliliyi təmin olunmalıdır və belə fədakar, qəhrəman insanlar haqsız yerə həbsxanalarda qalmamalıdırlar. Bütün xalqımıza təşəkkür eləyirəm, media mənsublarına təşəkkür eləyirəm. Sağ olun, sağlığınla qalın. Ya maskanı çıkardım. Bu bir şey kim çıkardı? Ben de kendim. Kendim. Ey dehşet maskanı.
Ya böyle bir var bu.